Ramazan ayı Hicri qəməri təqviminin 9-cu ayıdır. Hicri qəməri təqvimi Məhəmməd Peyğəmbərin 622-ci ildə Məkkədən Mədinəyə hicrəti, yəni köçməsi tarixindən hesablanır. Hicri ilinin hər birinin 29-30 gündən ibarət olan ayları ayın hilalının görünməsi ilə başlanır. Ay ili günəş ilindən 10 gün qısa olduğuna görə, Ramazan orucu da günəş təqviminə görə hər il təxminən 10 gün qabağa keçir. Beləliklə, Ramazan orucu Ramazan hilalının görünməsi ilə başlanır. Bir ay davam edir və yeni ayın hilalının təzədən görünməsi ilə bitir. Ramazan ayı insanlara Allahı sevmək prinsiplərini öyrədir. Onlara öz iradəsini, dözümlüyünü yoxlamaq imkanı verir. Onları gözü açıq, təmiz vicdanlı olmağa yönəldir və oruc tutmaqla ifadə olunur. Orucluqda insanlar qarşılıqlı münasibətlərdə diqqətli olmalı, bir-birinə olan hörmət ehtiramlarını artırmalıdır. Orucluqda günün işıqlı vaxtı yemək, içmək, siqaret çəkmək, cinsi əlaqədə olmaq olmaz. Yalnız uşaqlar, xəstələr, hamilə qadınlar, cəbhədə vuruşanlar, uzaq yola çıxanlar oruc tutmaya bilər. Ramazan orucunun vacib şərtləri həddi buluğa çatmaq, ağlı başında, sağlam və daimi yaşayış yerində olmaq, səfərdə, əsirlikdə və müharibədə olmamaqdır. Bu hallar aradan qalxdıqdan sonra, yəni insan xəstəlikdən şəfa tapdıqdan və ya səfərdən qayıtdıqdan, qadınlar paklandıqdan sonra tutmadıqları günlərin sayı qədər oruc tutmalıdır. Belə ki, oruc tutmaqdan üzürlü olanlar sonra münasib vaxtda onun əvəzini, qəzasını tutmalı və ya 750 qram taxıl və ya çörək miqdarında fidyə olaraq bir yoxsulu yedirtməlidir. Orucu qəsdən pozanlar onun qəzasını tutmaqla yanaşı tövbə etməli və kəfarəsini verməlidir. Orucu batil edən şeylər bunlardır. Yemək, içmək, cinsi əlaqə, tüstü və ya tozudmaq, istimna, Allahın və Peyğəmbərin adından yalan danışmaq, başı tam suya salmaq, qusmaq, cinsi əlaqədən sonra sübh azanına qədər üzürsüz qüsul etməmək, imalə etməkdir. Oruc vaxtı sürmə və müşk çəkməkdən, ətirlənməkdən, tütün, gül, reyhan iləməkdən imtina edilməsi məsləhətdir. Orucu qəsdən pozanlar isə onun əvəzini tutmaqla yanaşı tövbə etməli və kəfarəsini ödəməlidirlər. Kəfarə isə 60 gün oruc tutmaq, yaxud 60 yoxsulu yedirtməkdir. 60 günlük kəfarə orucuna bir günlük qəza orucu da əlavə olunur. Oruc tutanın bütün əzası orucu olmalıdır. Belə ki, oruc tutanın ağzı təkcə yemək içməkdən deyil, həm də yalan danışmaqdan və qeybət etməkdən, müxtəlif nalayiq ifadələr işlətməkdən uzaq və təmiz olmalıdır. Oruc tutmayan şəxslər isə bilməlidirlər ki, oruc tutanın yanında xörək yemək, siqaret çəkmək, şəhvət doğuran söhbətlər aparmaq çirkin əməllərdən sayılır. Oruc tutanlar isə öz növbəsində çox tələbkar olmamalı və bilməlidirlər ki, İslama görə dində məcburiyyət məqbul sayılmır. Hər kəs öz əməlinə görə şəxsən məsuliyyət daşıyır. Oruc Allahla insan arasında elə bir gizli əməldir ki, insan bu ibadəti yerinə yetirərkən yalnız Allah onun daxili aləmini görür və bilir və orucun savabını müəyyən edir. İslam Peyğəmbəri Məhəmməd buyurub, oruc əmanətdir, qoy sizlərdən hər biriniz o əmanətini qorusun. Allah orucunuzu qəbul eləsin.